Çox təşəkkür edirəm, hörmətli sədr. Mən bütün əlavələri, bütün dəyişiklikləri dəstəkləyirəm və hesab edirəm bunlar çox zəruridirlər. Bir neçə məsələyə sadəcə diqqət yönəldəcəm, çünki bu çox vacib məsələdir, bizi insanlarımız dinləyir. Mən ötən gün televiziya kanallarının birində də dedim ki, cənab prezidentimizin son günlərdəki çıxışlarını, verdiyi mesajları hər bir insanımız diqqətlə dinləməlidir, oxumalıdır və o mesajlardan da örnəklər götürməlidir. Və burada insanlarımızı narahat edən bəzi məsələlərlə bağlı çağrışları da səsləndirmək istəyirəm. Bugün cənab prezidentimizin birbaşa göstərişi ilə dövlət qurumlarında işləyən və evdə qalmaq kampaniyası içərisində, yəni evdə qalmaq məcburiyyətdir, zərurətdir olan insanların hamısının əmək haqqı dövlət tərəfindən ödəniləcək. Mən buradan böyük şirkətlərə üz tuturam, böyük imkanlı şirkətlərə üz tuturam, böyük restoranlara üz tuturam, böyük tikinti şirkətlərinə üz tuturam. Cənab Prezident çox gözəl vurğulandı, bu bir milli həmrəylik günüdür və o vəsaitlər, pullar, imkanlar bu gözəl dövlətimizdə qazanılıbsa, xahiş edirik, işçilər ixtisara salmayın, işçilərin əmək haqlarını verin, 1-2 ayda vəsait qazanmayın, dəstək olun. Bu bir milli həmrəylik günüdürsə, biz hamımız burada dəstək olmalıyıq. Xırda və orta sahibkarları anlayırıq və cənab prezidentimiz 1 milyard manat vəsait ayırdı və yaxın günlərdə tapşırıq verilib, 4 böyük qrup ayrılıb bununla bağlı və o təkliflər paketi hazırlanır ki, kiçik və orta sahibkarlara necə dəstək olaq, işsiz qalan insanlara necə dəstək olaq, amma böyük şirkətlər bu məsələdə məsuliyyəti dövlətin üzərinə qoymadan bir böyük hissəsini öz üzərlərindən götürməlidirlər. İkincisi, bir məsələni də çağırış etmək istəyirəm. Bəli, cənab prezident vurğuladı, biz birlikdə güclüyük. Bu ölkəmizdə kasıb ailələrlə bərabər imkanlı ailələr də az deyil. Kasıb ailələrimizlə bərabər hər bir imkanı çatan ailənin 2-3 ailəyə bu çətin günlərdə dəstək olması mənə elə gəlir ki, bir insanlıq adına heç bir şey itirməzlər, amma insanlıq adına, vətəndaşlıq adına çox şey qazanarlar. Ona görə biz dövlətimiz bugün böyük bir pandemiya ilə mübarizə aparır. Biz hər şeyi dövlətdən gözləsək, o zaman bu doğru olmaz. İmkanlı insanlar, böyük şirkətlər, bu məsuliyyətin bir hissəsini milli həmrəylik günü deyiriksə, biz də hamımız bölüşməliyik. Çünki bəzi insanlar var, kiçik sahibkarlar, kirayə haqlarının ödəyə bilmirlər, çətin vəziyyətdə qalıblar, banklara vəsaiti ödəyə bilmirlər.